Avropa ölkələrində qeyri-sabit hava hökm sürür. Almanya'da şaxtalı hava və aramsız qar 3 nəfərin ölümünə səbəb olub. Əlverişsiz hava səbəbindən Münhen havalimanı uçuşları müvəqqəti olaraq dayandırıb. Polşanın Krakov şəhəri isə güclü qarın fəsadlarını aradan qaldırmağa çalışır. Şəhər küçələrində yığılmış qar və buzun əridilməsi üçün 4600 ton duz və qum istifadə edilib.